Bizə Albaniya ilə Kosova arasında sərhədi açmaq lazımdır. Albaniyanın baş naziri Edi Rama bizə bu barədə qərar qəbul etdiyini deyib. Yanvarın 1-dən Albaniya ilə Kosova arasında sərbəst hərəkət başlayacaq deyə Maiko vurğulayıb. Həmin tədbirdə iştirak edən Kosova liderləri Haşim Taçi və Ramuş Haradinay Edi Ramanın qərarını şərh etməyiblər. Bir müddət əvvəl Serbiya Prezident Administrasiyasının başçısı Nikola Selaković xəbərdarlıq edərək bildirmişdi ki, Albaniya və Kosova Alban-Kosova Gömrük Birliyi və başqa elementləri ilə real ittifaq yaradırlar.